Mütəxəssislər isə havaların ən çox ürək xəstələrinə mənfi təsir etdiyini bildirir. Ürək dəqiqədə 60-80 dəfə vuran və gündə 8-10 min litr qan dövrədən bir mexanizmə malikdir. Həkimlər ürək xəstələrinin isti hava şəraitində ilkin olaraq qidalanmalarında bəzi dəyişikliklər etməli olduğunu, yağlı yeməklərdən uzaq olmağı, bunun yerinə isə daha çox meyvə-tərəvəz kimi qida məhsullarına üstünlük verməyin faydalı olacağını vurğuluyurlar. Bu ilin 6 ay ərzində Lənkəran Mərkəzi Rayon Xəstəxanasına qan dövranı xəstəlikləri ilə bağlı 424 xəstə qeydiyyata alınıb ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 154 xəstə azdır. Hazırda isə xəstəxanada 23 xəstə stasionar müalicə alır. Son vaxtlar baxdığımız xəstələrin əksəriyyəti tərəmə ilə, ümumi halın zəifliyi ilə, çoxlu maye itirmək ilə və ilaxır xəstəxanaya daxil olur və hipoksiya yaranır. Həkimin sözlərinə görə bu, bir çox hallarda miokardin kəskin infarkti ilə nəticələnə bilir. Belə xəstələr mayenin miqdarını azaltmalıdır. Mayenin miqdarı azaldı, demək burada təzyiqin vahid həcmə düşən miqdarı da azalır və insan orqanizmasında işemik xəstələrinə əmələ gəlmə riski azalır. Maye ilə yanaşı qida qəbulunda da müəyyən məsələlər nəzərə alınmalıdır. Turşu və eləcə də şirniyyat məmulatlarından istifadə maksimum azaldılmalıdır. Ağ undan hazırlanmış bulka məmulatlarıdır, sonra təndir çörəkləridir, isti-isti istifadə eləmək, əlbəttə harada istilik varsa orada soyuma var. Soyuma da tərləmə hesabına olur. Damarların tutulmasına gətirib çıxadan amillərin faktorlarının yaranmasına bilavasitə mənfi təsir göstərir. İsti hava şəraiti bəzi ürək xəstəliklərini aktivləşdirməklə yanaşı, bir neçə xəstəliyin, məsələn, ürəyin revmatik xəstəliyinin azalmasına səbəb olur. Son zamanlar miokardin infarkti xeyli cavanlaşıb. Əgər əvvəllər bu xəstəliyə yaşlılarda rast gəlinirdisə, hazırda 30-40 yaşlarında olan insanlarda daha çox təsadüf edilir. Nuranə Tərlanqızı, Vüsal Ələkbərov, Lənkəran.